Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Rəşad Dağlının həbsdə yazdığı qəzəli ilk dəfə səsləndirildi. Qərib diyara düşmüşəm Rəşad Dağlının həbsdə yazdığı qəzəli ilk dəfə səsləndirildi. Meyxanaçı Orxan Lokbatanlı həbsdə olan həmkarı Rəşad Dağlının qəzəlini səsləndirib. Manset Azın məlumatına görə, Xəzər televiziyasının Əqonaq canlı verilişində ilk dəfə səslənən qəzələ intizara düşmüşəmə adlanır. Həbsdə olan meyxanaçının bu qəzəli yazaraq öz evinə göndərdiyi bildirilib.